Atibi'nin, Çeçmiş Afarcısı, Samire Mustafa Eyvan'ın yeni görüntüleri yayılır. İlk ağız haber verir ki, uzun müddettir aparıcılığını, taşını atan ve vizajist kimi faaliyete başlayan Samire imicinde de değişiklik edip. Belə ki, vizajist saçlarını kısaldıb, o həmçini üzündə də estetik dəyişikliklər etdirmişdir. Xatırladaq ki, Samirə keçmiş həmkarı Vaqif Aydınoğlu ilə ailəli olub. Onların bu nikahdan bir qız övladı var. Vaqif ikinci dəfə ailə həyatı qurub.